Sirli Dolçanın nağılı. Biri var idi, biri yox idi. Bir padşah, bir də onun gözünün ağı qarası bircə qızı vardı. Günlərin bir günü padşahın ölkəsinə bir dərviş gəlir. Bu dərviş rəmlatı fala baxır, gələcəkdən xəbər verirmiş. Padşah onu saraya çağırır, deyir: "Baba dərviş, fal aç görüm ölümüm nə vaxt yetişəcək?" Dərviş baş üstə söyləyib fal açır. Biraz diksinən kimi olub dillənir: "Padşah sağ olsun, bir vaxt gələcək, qızım böyüyüb ərə gedəcək. Amma kürəkən taxta çıxıb əmr edəcək ki, səni meydanda cəmaatın gözü qabağında dar ağacından assınlar." Padşahın qanı qaralır, dərdə bataraq qaraqabaq bir adam olur. Aylar ötür, il dolanır. Padşahın qızının ailə qurmaq vaxtı çatır. Qız da ki, nə qız, gözəlliyinin sorağını eşitmək bəs idi ki, ona vurulasan. Elçi dalınca gəlir. Onlara nə cavab verəcəyini bilməyən padşah dərvişin sözünü yada salıb dörd bir yana car çəkdirir. "Kim qızımı almaq istəyirsə, gərək şərtimə əməl etsin. İçərisində biri ağ, biri qara daş olan dolçadan daşların birini çıxarsın. Bəxtinə ağ daş çıxana həm qızımı, həm də taxtımı verəcəm. Yox, əgər kimin bəxtinə qara daş çıxsa, taleyindən küssün. Onu hündür bir təpədən aşırdıb öldürəcəyəm." Sonra da padşah dolçanı götürüb içinə xəlvətcə bir cüt qara daş atır. Ağ daş atmır. Dünyanın hər tərəfindən gələn soylu şahzadələr, adlı igidlər, yetkin cavanlar bəxtlərini sınayır. Ancaq dolçadan qara daş çıxarırlar. Padşah da onları bir-birinin ardınca ölmə məhkum eləyir. Elə olur ki, padşah qızı dolçanın sirrini öyrənir. Amma atasının qorxusundan dinə bilmir. Günlərin birində padşah qızı eyvandan baxıb görür ki, elçi daşının üstündə bir qoca oturub. Mat qalır, qocanı yanına çağırtdırır. Sonra da arxasını ona çevirib soruşur: "Əmican, sizə nə lazımdır?" Qoca cavab verir: "Gəlmişəm atanın dolçasından ağ daşı çıxaram, səni alam, padşahlığı da özümə götürəm." Qız yenə arxasına baxmadan qəzəblə deyir: "Zorlu pəhləvanlar, ərigidlər, tədbirli şahzadələr ağdaşı çıxarda bilməyib, qurban gedib. İndi sən zəif bir qoca mı bu işi bacaracaqsan? Hələ ki salamazsan başını götür, get evinə." Sözünü bitirib üzünü çevirəndə görür ki, yanına çağırdığı qoca deyil, yaraşıqlı, cavan bir oğlandır. Qızın ürəyi ağrıyır. Dolçanın sirrini ona açıb bu işdən əl çəkməsini xahiş edir. Amma oğlan fikrindən dönmür. Yenə təbillər vurulur, davullar səslənir, hamı meydana yığışır. Padşah qız da örtülü eyvandan baxıb göz yaşı axıdır. Nəhayət oğlan əlini dolçaya salıb daşı çıxardır. Ancaq onu ovucunda sıxdığından heç kəs bilmir ki, hansı daşı çıxardıb. Padşah əlini açmağı ona əmr eləyəndə oğlan var gücü ilə daşı uzağa tullayır. Onun əl qolunu bağlayıb daşı axtarırlar, amma tapa bilmirlər. Bu vaxt oğlan deyir: "Ay camaat, mən ağ daşı çıxarıb sevindiyimdən tullamışam. İnanmayanlar gedib dolçanı yoxlasınlar, görsünlər orada hansı daş qalıb." Meydan qarışır bir-birinə, hamı dolçaya baxmağa axışır, görürlər ki, orada qara daş qalıb. Daşı padşaha göstərirlər. O yanıb yaxılsa da dinə bilmir. Oğlan padşah qızı ilə evlənib taxta çıxır, sonra gönə padşahın hiləsini hamıya çatdırır. Əmr eləyir ki, onu cəmaatın gözü qarşısında dar ağacından assınlar.